47 nömrəli suala baxaq. Burada bizdən gerontları istəyir. Birinci cümlədə vergüllə ayrılan hissə görürük və orasını oxuyaq. Always thinking up new ideas. Burada görürük ki, yəni vergüllə ayrılan hissədə mübtəda xəbər yoxdur. Yəni bura cümlə deyil. Bu sadəcə söz birləşməsidir. Belə olan halda ing-lər participle one rolunda olur. Deməli bu gerund olmadı. Çıxırıq. 2-yə baxırıq. Fed up with being photographed. Burada sözünüdən sonra gəlibdir. Bu gerund olacaq. Götürük 2-ni gerund kimi. 3-də oxuyaq. A suspicious looking man. Biz burada nə birləşməsi görürük? Article və isim. Article-la ismin arasına girən sözlər təyindir, yəni sifətdir. Burada indi suspicious sifətdir, looking də olacaq participle one. Çünki participle one neyinir? Yəni sifət rolunda çıxış eləyir də, təyin rolundadır. Digər sifətlər necə işlənirsə, article-la ismin arasında, determiner-la ismin arasında, participle-lar da o cür article-la ismin arasına girə bilər. Deməli, bu gerund olmadı. Çıxırıq. 4-ə baxırıq. Vergüllə ayrılan hissə görürük. Oxuyaq orasını. Haven't learned several languages before. Bu hissədə mübtəda xəbər yoxdur. Yəni bu frazadır, söz birləşməsidir. Əgər burada mübtəda xəbəri yoxdursa, deməli burada işlənmiş ing nədir? Participle one-dır. Amma bu variantı tez çıxa bilmərik. Çünki burada hələ 3 dənə ing var. Onları təhlil eləməliyik. Buradakı ing-yə baxırıq. I am finding. Bu nə quruluşdur? İndiki davam edici zaman. Fiil zamana düşübsə, deməli o xəbərdir. Və ya belə də deyə bilər. Əgər fiil xəbərdirsə, deməli o zamana düşübdür. Yəni xəbər bərabərdir zaman. Və əgər participle one ya da participle two xəbər rolundadırsa, yəni zamana düşübsə, indiki davam edici zaman, bitmiş zaman, məchul növ, bunların hamısı participlelar vasitəsilə düzəlir. Yəni xəbər rolundadırsa, biz artıq onlara əl vurmuruq. Yəni participle kimi götürmürük. Bu da getdi. Üçüncüyə baxırıq. Learning. Bax, bu gerund olacaq. Bunu götürməliyik gerund kimi. Yəni bu cümlədə gerund kimi learning hissəsini götürürük. Və budur gerundumuz. Niyə? Çünki finding, learning. Bir fiildən sonra ikinci fiil gəlibdir. Fiildən sonra o biri fiil gələndə o gerunddur. Yəni bu gerundun işlənmə formasıdır ki, məsələn, münasibət fiillərdən sonra gələ bilər, təsiri fiillərdən sonra gələ bilər, hərəkətin başlanğıcını, davamlılığını, sonluğunu bildirən fiillərdən sonra gələ bilər. 5-ə baxaq. 5 çox adamı çaşdıran cümlə tiplərindən biridir. Gerund götürməyə meyilli olurlar, amma diqqət eləyin. Əgər biz sözünü görürüksə, bax bu sözünü, ən çox da bu oflu birləşmələrdə olur. Ofdan kəsirik və ofdan o tərəfə hər şeyi silirik. O artıq bizə lazım deyil. Çünki o sözünü, əlaqəni kəsir. Bu getdi. Yəni o arada bir səd rolunu oynayır. Tam ilə kəsdik atdıq. Bizim əlimizdə nə qalır? The running. Yəni article və ing. Bu article başqa heç nəyə aid deyil. Runningin özünə aiddir. Article da nəyə aid olur? İsmə aid olur. Deməli, running burada nədir? İsimdir. Yəni bunun adı noundur. Bu noun nitq hissəsidir. 5-i də çıxdıq, götürdük 2 ilə 4, yəni C variantı olur cavab.